Şimal Qərb Universitetinin alimləri koronavirusun insan orqanizmi üçün yeni təhlükəsini üzərə çıxaran araşdırma aparıblar. Xəbər veririk ki, məqalə Annals of Neuroloji nəşrində dərc olunub. Alimlər müəyyən ediblər ki, COVID-19 insanın sinir sistemi üçün ciddi təhlükə yaradır. Araşdırmaya görə koronavirus diaqnozu ilə xəstəxanaya yerləşdirilən pasiyentlərin təxminən yarısı nevroloji təzahürlərdən, o cümlədən baş gicəllənmədən, baş ağrısından, diqqəti cəmləşdirmək çətinliyindən, həmçinin zəiflikdən və insultdan əziyyət çəkirlər. Koronavirus infeksiyası eyni zamanda xəstənin sinir sisteminə, onurğaya, beynə, həmçinin xəstənin əzəllərinə təsir göstərə bilər. COVID-19 eləcə də beynin və onun qabığının bilavasitə infeksiyasına səbəb olur. Qeyd edək ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılmağa başlayıb, hazırda virus 213 ölkə və bölgədə qeydə alınıb.